Bir müddət öncə koronavirusa yoluxan müğənni Səyyad Əlizadənin vəziyyəti yenidən ağırlaşıb. Bu barədə onun qohumu Razim Qarayev məlumat verib. O bildirib ki, həkimlər sənətçinin vəziyyətinin stabil ağır kimi qiymətləndirir. Səyyad Əlizadənin vəziyyətinin yaxşılaşması üçün həkimlər əllərindən gələni edirlər. Ciddi nəzarət altındadır, komada, süni tənəffüs aparatında saxlanılır. Dünəndən bugünə heç bir irəliləyiş yoxdur.